Bakıda nəqliyyat sıxlığının azalmasına kömək edəcək yeni yolun inşası davam etdirilir. Söhbət Böyük Şor gölü üzərindən çəkilən bu yoldan gedir. Prezident İlham Əliyevin sərəncamına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Ziya Bünyadov prospekti ilə Balaxanı-Binəqədi avtomobil yolunu birləşdirən ümumşəhər əhəmiyyətli yeni avtomobil yolunun tikintisi işləri yüksək sürətlə və keyfiyyətlə davam etdirilir. Belə ki, 2,7 km uzunluğa malik olacaq yeni avtomobil yolu Böyük Şor gölünün iki hissəyə bölünməsi məqsədi ilə çəkilən 1500 metr uzunluğunda bəndin üzərindən keçir. Hal-hazırda əsas yol boyunca torpaq işləri aparılır, yol yatağı artıq inşa olunub. Dedim ki, burada 2 gediş, 2 gəliş olmaqla 4 hərəkət zolağından ibarət olacaq yol. Artıq torpaq işləri yekunlaşma üzrədir. Hal-hazırda yol əsasının inşası işləri həyata keçirilir. Yol əsasının alt və üst laydan ibarət olan 2 laydan ibarət olacaq. Sonradan isə yəni yol əsası hazır olan hissələrdən artıq asfaltlanma işlərinə başlanılacaq. Yolun əvvəlində və sonunda, yəni Ziya Bünyadov prospektinə birləşən hissəsində və Binəqədi Balaxanı deməli yoluna birləşən hissəsində xüsusi yol birləşmələri inşa olunur. Hal-hazırda bu işlər həyata keçirilir və bu işlərin bu ilin sonunda gələn əvvəlinə tam olaraq yekunlaşdırılması nəzərdə tutulub. İnşaat işləri mərhələli icra olunur. Hazırda əsas yolun, tunellərin və qovşaqların tikintisi işləri görülür. Yeni avtomobil yolunun əvvəlində və sonunda 3 gediş və 3 gəliş olmaqla 6 hərəkət zolağından ibarət tunel inşa olunur. Yolun əvvəlində və sonunda avtomobil tunelləri olacaq. Hal-hazırda onların tikintisi aparılır. Artıq avtomobil tunellərində dəmir beton işləri yekunlaşdırılıb. İçinin üzlənməsi, deməli yol yatağının işlənilməsi, bundan başqa sət sulan kanallaşdırılması üçün yağış kanal sisteminin qurulması bu kimi işlər həyata keçirilir. O cümlədən də izolyasiya işləri. Bu işlər çərçivəsində deməli yol boyunca düşən müxtəlif maneələrin sökülməsi, o cümlədən də yüksək təzyiqli neft və qaz kəmərlərinin mühafizəsi, köçürülməsi, kommunikasiya xətlərinin köçürülməsi, yeni deməli kommunikasiya xətlərinin çəkilişləri həyata keçirilir. O cümlədən də yol trassasına düşən 23 müxtəlif təyinatlı daşınmaz əmlakın köçürülməsi işləri aparılır və onlara qanunvericilə müvafiq olaraq kompensasiya ödənilməsi işləri həyata keçirilir. Yeni yolun inşası ilə istər Ziya Bünyadov prospektində, istərsə də Koroğlu metro stansiyası qarşısında nəqliyyat sıxlığı azalacaq. Bundan öncə sürücülərimiz Ziya Bünyadov prospekti, Heydər Əliyev prospekti, Hava Limanı yolu, Zabrat Maşdağı yolu və Balaxanı yolundan istifadə etməli olurdular, dövrə vururdular. Artıq birbaşa olaraq çıxa biləcəklər. Bu isə öz növbəsində Ziya Bünyadov prospektində və Heydər Əliyev prospektində müşahidə olunan sıxlığı bir qədər azaldılmış olacaq. Bundan başqa dediyim ki, sürücülərimiz artıq Ziya Bünyadov prospekti 20 Yanvar dairəsi istiqamətində hərəkət etmədən bu yol vasitəsilə Binəqədi Balaxanı yoluna çıxmaqla deməli Sumqayıt yolu istiqamətində hərəkət edə bilərlər artıq 20 Yanvar dairəsinə girmədən. Bu da yəni xüsusi əhəmiyyətə malik bir addımdır. Tikinti işləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin tərtib etdiyi qrafiklə mövcud tikinti norma və standartlarına uyğun aparılır. Bunun üçün əraziyə lazımı sayda qüvvə cəlb olunub. Yeni yolun tikintisinin 2019-cu il ərzində yekunlaşdırılması planlaşdırılır. Xanım Nağıyeva, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.